Hörmətli müştərilərimiz, 7 sot torpaq sahəsində tək torpağın qiymətinə satılan bağlı, bağçalı, güllü, çiçəkli, əsil kənd evi çəkib təqdim edirəm sizə. Videonu sona qədər izləyin. Bütün məlumatlar video daxilində qeyd olunacaq. Əsas magistral yoldan 250-300 metrlik məsafədə yerləşir evimiz. Şəxsi istifadə üçün qoşa daşla tikilib. Belə bir gözəl bağı var. Özün elə bil ki, kənddə hiss eləyirsən. Həqiqətən də çox gözəl bağı var. Adamın hayfı gəlir, yəni. Çox bar verən meyvə ağacları, gülü, çiçəyi. Yəni burada əsil, yəni yay aylarında otur istirahət elə, çay içə-içə, samovarı qaynat, çayı içə-içə gözəl istirahət elə. Bu nə etsən dəyər. Kupçalıdır, 6 otaqlıdır evimiz. Keçək evlə daha ətraflı tanış olaq. Bura evimizin qarşı tərəfidir. Həyəti tamet daşlarla döşənilib. 2 maşın tamet olan yerə yerləşir. 2 mərtəbəli 6 otaqdan ibarətdir. Evimizin giriş hissəsi, hər mərtəbədə sanuzel, koridor hissəsi. 2 mərtəbədir qeyd etdiyim kimi. Satış qiyməti 105 min manatdır. Yerləşir Masazır qəsəbəsi, Əriyad Ticarət Mərkəzinin arxa istiqamətində yerləşir. Hündür və quru ərazidir. Ev şəxsi tikilidir, təmirlidir. Bəzən yerlərə, bəzi yerlərə əl gəzdirmək lazımdır, düzdür. Bura ikinci mərtəbədə yerləşən sanuzel, birinci mərtəbədə olan sanuzel təmirlidir. Yuxarıda yerləşir 4 otaq. Və onu da qeyd edim ki, evin yerləşdiyi sahə, torpaq sahəsinin kupçası var. Arxa hissədə olan torpaq sahəsi isə bələdiyyə sənədi. İstəyən adam yəni kupça çıxarda bilər. Yəni bu ərazilər hamısı kupçalıdır. Satış qiyməti qeyd etdiyim kimi 105 min manatdır. Endirim nəzərdə tutulub. Çox əla qiymətə satılır. Əlaqə saxlayın, gəlin baxın. Sağ olun.